Əməkdar artist Cabir İmanovla bağlı sosial şəbəkələrdə mənfi rəy yazanlar tənqid obyektinə çevrilib. Kimisi rəhmət diləməklə kifayətlənsə də, bəziləri onun şəxsiyyəti, əməlləri barədə xoşagəlməz ifadələr qeyd edib. Bu isə bir mənalı qarşılanmayıb. Bəs İslam dini bu haqda nə deyir? Ölən şəxs haqqında danışarkən hansı etik və dini qaydalara riayət olunmalıdır? Qlobal İnfaza danışan Qafqaz Müsəlmanları İdarəsi Qazılar Şurasının üzvü İlahiyyatçı Rüfət Qarayev deyib ki, dünyasını dəyişmiş bir insanın arxasınca danışmaq nə etik baxımdan doğrudur, nə də İslam əxlaqına uyğun bir davranışdır. Stat: Vəfat edən birinin istər müsbət xüsusiyyətləri, istərsə də qüsurları olsa da, unutmamalıyıq ki, həmin şəxsin qəlbi sınmış ailəsi, yaxınları, övladları var. Bir müsəlman olaraq bu insanları incitmək olmaz. Digər tərəfdən, hər bir insanın həyatı boyunca həm müsbət, həm də mənfi xüsusiyyətləri olur. Allahın Rəsulu buyurur ki, müsəlman ya xeyir danışar, ya da susar. İlahiyyatçı bildirib ki, hər bir insan etdiklərinə görə Allah qarşısında mühakimə olunacaq. Xüsusilə də bir insan gənc yaşında vəfat etdikdə bu kimi hadisələri ictimailəşdirmək, mənfi tərəfləri qabartmaq və sosial şəbəkələrdə müzakirəyə çevirmək müsəlmana yaraşmayan əməldir. Bu səbəbdən də belə əməllərdən çəkinməyimiz daha məqsədə uyğundur. Statın sonu. Əziz izləyicilər, xəbərlərdən məlumat əldə etmək üçün kanalımıza abunə ola bilərsiniz.